Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Bakıda qeyri-etik görüntüləri yayılan məktəblilərin birinin atasının vəziyyəti pisləşib. Bu barədə zərər çəkənin nənəsi məlumat verib. Xəzər Xəbərin çəkiliş qrupu həmin ailələrdə olub. Tərəflərin hadisə ilə bağlı münasibətini öyrənməyə çalışıb. Məlum olub ki, görüntülərdə yer alan şagirdlər qohumdurlar. Xəzər Xəbər az mövzu ilə bağlı daha ətraflı video materialı təqdim edir. Qeyd edək ki, sosial şəbəkələrdə 156 nömrəli məktəbin 11-ci sinif şagirdinin yanvarın 17-si məktəbdən kənarda 2023-cü ildə 9-cu sinifdən məzun olmuş qıza qarşı uyğunsuz və qeyri-etik davranışına dair görüntülər yayılıb. Dövlət qurumları görüntülərlə bağlı araşdırma aparılır. Əlavə məlumatlar veriləcək.